Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Köhnə Bazarın qarşısı Kristal Abşeron bir yaşayış kompleksinin Park Xırdalan layihəsində çox yaxşı bir binada istirahət parkının yanındakı 17 mərtəbəli binanın aşağı mərtəbəsində, 4-cü mərtəbədə ümumi sahəsi 51 kvadrat metrdən ibarət 2 otaqlı zal studiya tipli əşyalı, kupçalı satılan bir mənzil çəkib təqdim edirik. Mənzil çox əla bir təklifdir, orta mənzildir. Mərtəbə ideal mərtəbədir, bir çox müştərilərin axtardığı mərtəbədir. Mənzilin ümumiyyətlə döşəməsi parket döşəmədir, dəyərli izləyicilər. Gördüyünüz əşyaların hamısı bütünlüklə mənzildə qalacaqdır. Mənzilin dəhlizindən təqdimat aparırıq. Mənzildə giriş qapısıdır. Belə bir qardırob şkaf var. Böyük bir divar boyunca güzgülü qardırob şkafıdır. Metlaq qranitdir. Dəhlizin döşəməsi. Daxil olduqda sağ tərəfdə mənzildə yerləşir sanitar qovşaq, ümumi sanitar qovşaqdır. Bütün aksesuarlarla təchiz olunmuşdur. Mənzildə girişdən daxil olduqda gəlirik sol tərəfə isə mənzildə yataq otağıdır. Yataq mebel dəsti divar boyunca belə bir mebeli vardır. Eyvana keçid burdandır. Dəyərli izləyicilər, istilik sistemi kombidir. Kombi radiatorun batareyaları ilə təmin olunmuşdur. Qiymət açıqlama bölməsində elan ediləcəkdir. Çox gözəl bir təklifdir. Mənzilə baxmaq üçün, ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Əgər sizin də satılıq əmlakınız varsa, mənzili alıb satmaq istəyirsinizsə, buyurun müraciət edin. Bizlə davam edin. Çox sağ olun.